Qida Təhlükəsizliyi Agentliyi tərəfindən xaricdə yerləşən obyektlərin qiymətləndirilməsi davam etdirilir. Hazırda 30-dan çox dövlətdə fəaliyyət göstərən xarici subyektlər qida təhlükəsizliyi Azərbaycan Respublikasında qida təhlükəsizliyi qeydiyyatı alınmasıyla bağlı müraciət etmişdir və agentliyin mütəxəssisləri tərəfindən artıq 261 müəssisənin qiymətləndirilməsi yekunlaşdırılmışdır. Bura aiddir Avropa İttifaqı ölkələrindən Almanya, Polşa kimi dövlətlər, Rusiya, Belarusiya, Yeni Zelandiya bu kimi dövlətlər hal-hazırda bu siyahıya aiddir və əməkdaşlarımız tərəfindən də həmin məsələlərdə Azərbaycan Respublikasında qüvvədə olan qida təhlükəsizliyi sahəsinə dair normativ texniki sənədlərin tələbləri qiymətləndirilir. Artıq 217 müəssisə təsdiq edilərək qida təhlükəsizliyi reyestrinə daxil edilib və həmin məlumatlar 3 dildə agentliyin rəsmi saytında yerləşdirilib. Agentliyin mütəxəssisləri tərəfindən onların xarici dövlətlərdə apardıqları qiymətləndirmələr həmin dövlətlər tərəfindən də belə yüksək qiymətləndirilir. Bir daha sahibkarlıq subyektlərinin diqqətinə çatdırmaq istəyirik ki, qida təhlükəsizliyi haqqında qanunun tələblərini icra edilməsi ilə əlaqədar, qeydiyyatla əlaqədar agentliyə müraciət etsinlər və həmin idxal etdikləri, həmçinin şirkətləri qida təhlükəsizliyi qeydiyyatına salsınlar. Qeyd eləyək ki, xarici ölkələrdə fəaliyyət göstərən qida obyektinin təsdiq olunması üçün obyektin Azərbaycanda qida təhlükəsizliyi sahəsində mövcud olan tələblərə uyğunluğu agentlik tərəfindən yerində qiymətləndirilmə aparılmaqla və ya vizualizasiya yolu ilə qiymətləndirilir. Qiymətləndirilmə nəticələrinə əsasən obyektin təsdiq edilməsi, şərti təsdiq və ya təsdiqdən imtina edilməsi barədə qərar qəbul edilir.